Əhalinin rahat gediş gəlişində xüsusi əhəmiyyətə malik olan Muğallı-İsmayıllı-Qəbələ yolu, İsmayıllı-Qəbələ, Oğuz, Şəki, Qax, Zaqatala və Balakən rayonlarını birləşdirən ən qısa yol hesab olunur. İkinci texniki dərəcəyə uyğun qurulan yol layihəsinin icrası ilə Muğallı-İsmayıllı-Qəbələ yolunun uzunluğu 9,7 km qısalaraq 76,8 km təşkil edəcək. Mövcud iki zolaqlı yol genişləndirilərək 4 hərəkət zolağından ibarət olacaq. Avtomobil yolu Muğallı qəsəbəsinin 500 metri Bakı istiqamətindən başlanıb, Muğallı qəsəbəsinə daxil olmadan, sürüşmə və Muğallı qəsəbəsindən İsmailiyyə tərəfə sürüşmə sahələrindən yan keçməklə layihələndirilib. Yolun sonu Qəbələ şəhərinin çıxışında, Qəbələ şəhərinə daxil olmadan Qəbələ şəhərinin çıxışında bitir. Yeni layihə üzrə bir tunel, bir asma körpü, 15 körpü layihələndirilib. Tuneldən keçmək üçün biz 3 hektardan artıq meşə ərazisindən yan keçmişik və yolun tikintisi bu şəkildə davam etdirilib. Nə zamana inşallah yekunlaşdırmaq? Hal-hazırda planlaşdırılır ki, 2025-ci ilə inşası başa çatdırılacaq. Yolun çəkilişi zamanı ekologiyanın qorunmasına maksimum dərəcədə riayət edilir. Bəzi çətin relyefli ərazilərdə ağaclar qırılarsa, ətrafda yeni və daha çox sayda yeni ağaclar əkilir. Təbii ki, bu ərazidə də yaşıllıqlara müvafiq negatif təsir olacaq. O baxımdan mümkün olan yaşıllıqların, meşə ağaclarının ərazidən müvafiq əraziyə köçürülməsi, onlara agrotexniki qulluq göstərilməsi, mümkün olmayan ərazilərdə isə onların bərpa dəyərinin ödənməsi və əvəzinə dəfələrlə artıq yaşıllıqların salınması nəzərdə tutulub. Muğallı-İsmayıllı-Qəbələ yolunun yenidən qurulması layihəsi çərçivəsində sürüşməyə qarşı tədbirlər də görülür. Bu çərçivədə 8 ərazidə ümumi uzunluğu 4 km olan sıvay istinad divarlarının, drenaj sistemlərinin tikintisi və digər mühəndis işlərinin icrası davam edir. Gülançay və Qurudərə çayları üzərində körpülərin tikintisi yekunlaşıb. Digər körpülərin inşası üzrə işlər müxtəlif mərhələlərdə olmaqla aparılır. Qeyd edək ki, yolun 4,5-ci kilometrliyində, Axsu çayı üzərində 1200 metr uzunluqda və 76,5 metr hündürlükdə böyük asma körpünün inşası üzrə ümumilikdə 31% işlərin icrası yekunlaşıb. Rafiq Həsənov, Elçin Məlikov, Aytən Feruz, Xəzər Xəbər.